Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində marşrutlara yaxın, ticarət obyektlərinə yaxın, küçə yolları asfalt olan, aşağı hissə qarajla 4 otaqdan ibarət həyət evi çıxıb satışa, mərtəbə arası monolit betondur. Bura aşağı hissəsidir, qarajdır, aşağı hissədə demək olar ki, işin çoxu görülüb burada. Aşağısıya beton verilib, şpaklovka çəkilib. Tavan hissədə görürsünüz, gördüyünüz kimi şpaklovka vurulub. Evin arxasında da əlavə torpaq sahəsi var. Baxaq orada. Qapının ağzına qədər asfaltdır. İkinci mərtəbə tam təmirlidir. Aşağı hissədə yardımcı otaq da var. Aşağı hissəni təmir edib yaşayış sahəsi kimi istifadə etmək olar. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizidir. İkinci mərtəbə istifadə olunan yığılıb mülkdə hamısı. Bura mətbəxidir. Evin ilkin qiyməti təyin olunub 117.000 manat. Bura bir yataq otağı. Real alıcı qiymətləndirmə olacaq. Bura ikinci yataq otağı. Maraqlamaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Bura sanitar qovşağıdır. Əgər sizin də saç damlaçınız varsa bizə müraciət edin. Qısa zamanda saçımıza kömək edək. Bura üçüncü yataq otağı. Bura isə qonaq otağıdır. İri qonaq otağı var, tam təmirli. Çox keyfiyyətlə iş görülüb burada. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlə satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.